Bir nəfər demir bu yaralını, bir belə cəmaət nədən vırır? Nə günahı var bu köməksizin, əşqiyayı doğru zəmən vırır? Yallah! Qurbətən ilə ləh xiyal var, hər gələn vırır, hər gədən vırır. Yavuz, görən eləyə biləcəm bura özəni deyə. Hüseyin yaralını soymazlar, soyub yerdə qoymazlar. Susuz ölən qonağım məgər qəbrə qoymazlar. Amma bacıdı bir baxdı neysənin başına. Əbi Abdül, gördü nə deyir Hüseyin Can, elə darışmışam. Qərib eru neysə, əslən xəbərdari. Be mən cəsarət kərd, ye mərdum azar. İn alət bolən şah, şəb-i cüməs. Qərib eru neysə, əslən xəbərdari. Be mən cəsarət kərd, ye mərdum azar. Bilirəm bu adın əlağı məndi çox daha. Mibini dəstəyə robabı minərzə sərə toru dadaş zədər rüyə nəyzə. Axir Hüseyin tu kuçə və bazar görəndiyim کوچه و بازار ما رو میچرخوندن کی؟ زینبم کی؟ تو کوچه و بازار ما رو میچرخوندن همون که تو گودال با پا برت گرد یالاله یالاله یالاله. Amma yox, Əbi Abdullahın bir böyük rozə xanı vardı, kimidir? O xərabədə gördülər balar, belə yana yana deyir baba, əsar bun bədəm yox. İcazə veririz. Əsar bun bədəm yox, az dud o xun bədəm. چند روز حتی از تنون از بوی نون بدن